Bizi ən çox nə xoşbəxt edərdi? Trendyol, bunu Trendyol qoyuram. həqiqi qəşəngdir 4-ə axı. kuponlar falan olur. Hə, kartıma pul gəlməsi. Bunu məncə 3 qoymaq istəyirəm, çünki çox gözəldir. O səsi Sağlıq var. Tovinin tam ağlındakı kimi qalması. 5. Bu nədir? Gecə, yox, məncə bu sağlıq, yəni ziyandır. Ona görə bəlkə də 10. Mən buna xoşbəxt olmaram. Ən sevdiyim 2. Hə, gözləmədən birinin mənə hədiyyə alması. Bir məncə daha qəşəng ola bilər. Ona görə 6-ya qoyuram. Mən olsam 1-ə qoyardım. Ay, mən qoyuram. Favori sanatçının yeni. Favori sanatçının yeni albümü. 7. Mənasızdır. Dubai şokolatı, yenə deyirəm, şirniyyat sevmirəm. Toplaşmada oturmaq. Yəni bu adamı niyə 8. xoşbəxt eləsin? Bitdi sandım dizinin bir sezonu da olması. Məncə bir deyil, Multifamily amma yəni məsələn. amma yəni birdən bir qalır. Hələlik. Hələlik.